Ben siz dediler, gelmişim Leriç rayonundayız. Leriç rayonunda Təbəssüm... Təbəssüm restoranındayız. Leriç rayonunda yerleşir. Leriç rayonunda Təbəssüm restoranındayız. Böyle bir güzel bir yerdeyiz. İnsanlar bura... Ki, gezmeyi məqsədindən geldi. Güzel bir yerdir. Aşağıda da bir şəlaləsi var. Dağ şəlaləsidir, yoxdur, çaydır. Burada çay, suların körpüdür. Hatırladım ki, aziz izleyiciler, Lerik rayonundayıq. Lerik rayonu Təbəssüm restoranındayıq. Yəni, Lerik rayonunda yerleşen Təbəssüm restoranı sizlerin yolunu gözləyirdi. Yəni, çok güzel ailəvi istirahat məqəzidir. Çok güzel. Burada bir neçə şərait var, güzel şəraitler var burada. Bak, burada yazıb Təbəssüm. Bak, Təbəssüm. Burada geçen beş tıklar var. Tıklar var burada. Burada da köprüdür. Çayın üstünden olan köprü. Lale yıkıladaysan, ay Lale. Gəldim, təşkilamı tamaşını. Mən bu günün yoluna koydum, mərək et. Gəldim, daha önce bak, ömrü gəldim. Lale, sen de bir yana yıkadaysan, Lale. Lale, sen de bir yana yıkadaysan. Əziz izləyicilər, bax, hamı gəlib burada istirahat eləməyə. Təbəssüm restorandır. Təbəssüm restorandır, bir qədər gözəl bir yerdir. Əziz izləyicilər, gəlmiş Lerik rayonunda Təbəssüm kafesindəyik. Lerik rayonu Təbəssüm kafesindəyik. Çox gözəl yerdir, həqiqətən çox gözəl yerdir. Gəlib istirahat eləməyə dəyər yəni, çox gözəl bir yerdir, həqiqətən. Burada çaydır.